qaçı. Süleyman. Qaçı. Bu nə yerdir Süleyman? Bura 1986-cı il. Mənim ən xoşbaxt günüm. Həyat yoldaşımla axırın səfər. Evliliyimizin il dönümünü qeyd elədiyimiz gün. Bağışda səni tanış eləmədim. Tanış ol, Saadət xanım. Sevdi xanım bacım. Yoldaşım Ətləb. Bəs, bunlar niyə donublar? Bu insanlar real deyil. Bunlar ancaq mənim xatirələrimdədirlər. Yaxşı, sən bunun başını bırax. De görüm, sən nə yaxşı gəlirsən. Danış görək. Kitaba görə. Kitab. Kitab axtlar. Burada kitab var. Nə? Mamed. Sən bura atanla münasibətləri aydınlaşdırmaq üçün gəlibsən. Atana yol buradan geçir. Muhammed. Burada vaxt məhduddur hər otaqda. Tələs. Get. Bir də şair necə deyir? Sağlığında qiymət verin insanlara. Get. Vaxt yoxdur.